Hələ ötən həftə, 6 fevral, Fariz Məmmədov dünya çempionatına qalib olmamışdan öncə şəxsi həyatı və boks haqqında ən özəl açıqlamaları bizim verişə verdi. Gəlin izləyək. Mən hərdən keçmişə qayıdanda özüm öz həyatıma təəssüflənirəm. İstəyərdim gənc, yeniyetmə, uşaqlıq illərini yaşayayım. Amma mən yaşamamışam uşaqlıq illərini. İstəyərdim məktəb illərini yaşayayım. Olur belə bir hallar ki, məktəb illərinə baxanda paxıllığımdır. Çünki mən onu yaşamamışam. Həddini artıq tez böyüdüm. Müharibə, ölüm, itkin, qan. Amma uşaqkən bunu istəmirdim. Uşaqkən böyümək istəyirdim. Amma bilirsiniz, Tanrı elə bir nizam, intizam qoyub insana ki, hər yaşın öz gözəlliyi var. Və hər yaşın öz dövrünü yaşayanda həyat rəngarəng olur, maraqlı olur. Yeniyetmə vaxtlarım səngərdə, gənc vaxtlarım sürgünlükdə, qaçqınlıqda, kişi vaxtlarım həbsxanada. Ali təhsil almadığım üçün mənə çətinliklər yaradır. Əsas da xaricdə olanda, Rusiyada olanda, vətəndən qıraqda olanda çətinliklər yaşayıram və çox istəyirəm təhsil alım, hətta bu yaşımda belə. Amma o şey qaldı ki, dünya görüşü barəsində müharibə mənə çox şey verdi. Hesab edirəm, bir tanrının bir qisməti idi mənə bu. Mən 7 ili həbsdən sonra azadlığa çıxandan sonra azad yaşamırdım. Çox çətinliklər çəkdim. Hər yer sanki mənim üçün ögey idi. Azərbaycan mənə darlıq edirdi. Çünki özümü ögey sayırdı. Çünki mən bu deyiliyim. Mən indiki Farizim. Millətimi sevən, onun şərəfini yalnız çalışıb uca tutan. Sən mi deyəcəm? Ay yarımdan sonra yanvarın 7-si azadlığa çıxdım. Fevral, yəni yanvarına fevral ayın sənədlərimi düzəltdim. Mart ayının 4-ü başımı götürdüm, Azərbaycandan çıxdım, getdim. Və fikirləşmirdim ki, mən vətənə dönəcəm. Sadəcə tərk elədim. Heç vaxt bunu deməmişəm mətbuatda. Nə qədər bu doğru olacaq, bilmirəm. Amma səmimi danışacaq. Çünki mənim arxamda elə bir həyat qoymamışam, çirkinlik qoymamışam ki, bundan ya utanım, ya çəkim. Çox şəxslər köməkli oldu ki, mən qayıdım böyük idman. Qəbələ idman klubu əməyi çox böyük. İltibar eləmirlər. İnanmırdılar ki, Fariz yenidən qayıdıb idmançı olabilir. Çünki bu anormal, 7 il həbsdən sonra mümkün deyil. Peşəkar boks üzrə ilk dəfə olaraq Azərbaycan dünya çempionluğu, titulu uğrunda döyüşü ev sahibliyidir. Bunun özü bir tarixdir. Bunun özü bir uğurdur. Kim axıra qalır, o da çempion olur.
Nə bilim, BFA, World Boxing Federation, möhtəbər bir versiyadır, çətin bir versiyadır, çətin bir yoldur. Ümumiyyət çəpəşəkər boks sonu görsənməyən çox qorxulu bir həyatdır. Bu yolda ya sınırsan, ya da sona kimi mübarizə aparıb, istədiyin hədəfi əldə edirsən. 2001-ci ildən bu yoldayım və arzunu həyata keçməyin bir addımındayım. Bugün sonuncu məşqim idi. Əgər siz fikir verdinizsə, sonuncu məşqimdə şükür səcdəsi və Allaha təşəkkür edirəm. Və bu hazırlığımdan həqiqətən həm zövq almışam, həm çox yorulmuşam. Mən boksda olurla hələ həyat qura bilmərəm. Əslində, bir neçə dənə idmançı da görmüşəm, uğursuz çıxdıqdan sonra gənc yaşlarında kariyerasını bitiriblər. Mübariz olmaq lazımdır. Həyat üçün mübarizədir. Allah Taala biz kişiləri güclü məxluq olaraq yaradıb. Belə bir gözəl ifadə var, ifadə yoxdur, bunu Mike Tyson deyib. Mənim üçün nə qədər çətin olsa da, mən təslim olsam, mənə asan da olmayacaq. Çox məntiqli. Mən bunu yaşamışam. Mən bunu həyatımda hiss edəmişəm. Məğlubiyyətimə sevinənləri bu dəfə qoymayacağım sevinsinlər.